Bir kere yükselen bir daha enmez. Dalgalan bayrağım, ucal bayrağım. Müstəqil yaşamaq, taleyin sahibi olmaq, öz dövlətini qurmaq və bayrağa sahib olmaq hər bir xalqın arzusudur. Azərbaycan xalqı da hər zaman bu istəklə yaşayıb. Hər zaman öz milli və dövlət müstəqilliyi uğrunda mübarizə aparan Azərbaycan xalqı 20-ci əsrdə iki dəfə öz dövlət müstəqilliyini elan etdi. Və son olaraq Azərbaycan Respublikası Ali Sovetinin Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktını qəbul etməsi bu müstəqilliyi bizə qazandırdı. Lakin müstəqilliyini qazandıqdan 2 il sonra xalqımız yenidən onu itirmək təhlükəsi ilə üzləşdi. Bir tərəfdən Ermənistan silahlı qüvvələrinin təcavüzü nəticəsində geniş miqyas almış 1-ci Qarabağ müharibəsi, digər tərəfdən dövlət rəhbərliyində olan səriştəsiz adamların yer etdikləri səhv siyasət və daxildə gedən siyasi seçkimələr, separatçılar hərəkatı müstəqilliyin beşiyindəcə boğulması təhlükəsini reallaşdırdı. Lakin böyük siyasi təcrübəyə malik olan ümummilli lider Heydər Əliyevin ölkədə hakimiyyətə qayıdışı ilə bu təhlükə soğuşdu. Bugün Azərbaycanın dövlət müstəqilliyindən nə az nə çox, 29 il ötür. İndi müstəqilliyimizin siyasi və iqtisadi sütunları ölkə başçısı İlham Əliyevin rəhbərliyi ilə getdikcə möhkəmlənir. Müstəqilliyin taleyini müəyyənləşdirən əsas amillər qorunub saxlanılır, inkişaf etdirilir. Dövlətçiliyin möhkəmləndirilməsinə, iqtisadiyyatın inkişafına, milli mənəvi dəyərlərinin qorunub saxlanılmasına eyni dərəcədə diqqət verilir. Azərbaycan bugün həm siyasi, həm də iqtisadi cəhətdən dünyanın qüdrətli dövlətlərindən birinə çevrilib. Bugün bu müstəqilliyin ən şərəfli dəqiqələrini, anlarını yaşayırıq. Azərbaycan ordusu bu müstəqilliyi bütövləşdirmək naminə hazırda düşmənə sinə gəlir. Bütöv Azərbaycan naminə torpaqlarımızı işğaldan azad edir. Elvin Güloğlanoğlu, Baku TV.